Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin onlayn satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Əməliyyatlar paytaxtın Xətai, Nizami, Suraxanı və Xəzər rayonlarında baş tutub. Belə ki, Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində, eləcə də paytaxtın digər rayonlarında, o cümlədən sosial şəbəkələrdə küllü miqdarda psixotrop maddə olan patı, şüşə adlanan metamfetamin, həmçinin narkotik vasitə olan heroinin satışı ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində əməliyyat tədbiri həyata keçirilib. Əvvəlcə sosial şəbəkələrdə yayılan görüntülər əsasında binaların bloklarında şüşə, yəni metamfetamin satan paytaxt sakini Qədim Manafov və sahib Mustafayev saxlanılıb. Onların üzərinə baxış zamanı küllü miqdarda metamfetamin, elektron tərəzi və onlayn narkotik satışında istifadə olunan bank kartları aşkar edilib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı sosial şəbəkələrdə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Hüseyn Orucov saxlanılıb. Onun üzərindən və Suraxanı rayonundakı evindən 50 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 kilogram 430 qram heroin və xeyli sayda bank kartları aşkar edilib. Davam etdirilən əməliyyat zamanı müəyyən edilib ki, Hüseyn Orucov narkotik vasitələri Rəfail adlı şəxsdən alıb. Həmin şəxs Abşeron rayon sakini Rəfail Zeynalov da Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun Xırdalan şəhərindəki mənzilinə baxış zamanı 2 kilogram 430 qram heroin, 350 qram tiryək, 100 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 ədəd Colt markalı tapança, 2 ədəd həmin silaha aid sandıqca, 16 ədəd patron, 1 ədəd uzaq görmə cihazı və onlayn narkotik satışı zamanı istifadə olunan bank kartları aşkar edilib. Rəfail Zeynal ifadəsində sosial şəbəkələr vasitəsilə tanış olduğu və xarici ölkələrdən birində yaşayan şəxsin vasitəçiliyi ilə narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Zeynalov Rəfail İbrahimoğlu, malı da içində sumkanın içində silah da olubdu. Bir vətəndaşa verdim. Ondan da sonra o gedir tutulur, ondan sonra gəldilər mənim evimə baxış keçirən zaman mənim evimdən də narkotik vasitəsi və silah çıxdı. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı paytaxt sakinləri əvvəllər məhkum olunmuş Ceyhun Cəfərzadə və Rəşid Əliyev saxlanılıblar. Bu şəxslər əsasən Sabunçu, Bəllük Vatan qəsəbələrində psixotrop maddə olan metamfetamin, eləcə də digər narkotik tərkibli maddələrin satışını həyata keçiriblər. Ceyhun Cəfərzadənin ətrafında keçirilən əməliyyat tədbiri zamanı müəyyən edilib ki, o taksi şirkətlərindən birindən qeydiyyatdan keçərək taksi fəaliyyəti görüntüsü yaratmaqla elə idarə etdiyi avtomobildə şüşənin satışını həyata keçirib. Onun nəqliyyat vasitəsinə baxış keçirilən zaman küllü miqdarda heroin və metamfetamin, bir ədəd elektron tərəzi aşkar olunub. Rəşid Əliyevdən isə ümumilikdə 1 kilogram 335 qram metamfetamin, heroin, eləcə də satışı qadağan olunan metadon və tramadol həbləri aşkar olunub. Rəşid Əliyev ifadəsində Ceyhun Cəfərzadə ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Bu əməliyyatlar zamanı Xətai rayon polis idarəsi tərəfindən ümumilikdə 6 kilogramdan artıq heroin və metamfetamin qanunsuz dövriyyədən çıxarılıb. Nizami rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı isə birbaşa olaraq xarici ölkələrdən birində yaşayan narkotacirlər sosial şəbəkələr vasitəsilə cinayət əlaqəsinə girərək narkotik vasitə və metamfetaminin ölkəmizdə onlayn satışını həyata keçirən şəxs saxlanılıb. Bölmə əməkdaşları tərəfindən daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı vətəndaş Dilsuz İsmayılov Nizami rayonu ərazisində tutulub. Onun üzərinə baxış zamanı 610 qram patı, şüşə adlanan metamfetamin, 90 qram heroin və 1 kilogram 150 qram marihuana aşkar olunub. Dilsuz İsmayılov ifadəsində sosial şəbəkələrdə səhifələr yaradaraq narkotiklərin satışını təşkil etdiyini bildirib. Faktla bağlı Nizami rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsində toplanan materiallar istintaq şöbəsinə göndərilib. Analoji tədbirlər Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən də rayonun Əmircan qəsəbəsində həyata keçirilib. Əməliyyat zamanı qeyd edilən qəsəbədə narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan 7 nəfər Emil Qaraxanov, Mətləb Qəhrəmanov, Vagif Hüseynov, Rəhman Qurbanov, Anar Əliyev, Səttar Fərəcəv və Böyüyağa Məhmətov saxlanılıb. Onların üzərlərindən və yaşadıqları evlərdən ümumilikdə 700 qramdan artıq patı adlanan metamfetamin aşkar edilib.
Xəzər rayon polis idarəsinin və 3-cü polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı isə Dinə qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olan 5 nəfər saxlanılıb. Əməliyyat zamanı Dinə və ətraf ərazilərdə narkotiklərin satışını həyata keçirən İmran Əliyev, Həsən Əsədullayev, Ruslan Dəmirov, Rahib Quliyev və qardaşı Sərraf tutulublar. Bu şəxslərdən satmaq üçün əldə etdikləri küllü miqdarda narkotik vasitə olan heroin və psixotrop maddə olan metamfetamin aşkar olunub. Qeyd edilən əməliyyatlar nəticəsində ümumilikdə 9 kilogramdan artıq narkotik vasitə və metamfetamin qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Xətai, Nizami, Suraxanı və Xəzər rayon polis idarələrində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar.